Türkiyəyə səyahət edən Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı sərhəd keçmə sənədlərinin siyahısı müəyyənləşib. Bu barədə Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir saylı protokolun təsdiq edilməsi barədə qanun layihəsində bildirilib. Həmin sənədlər aşağıdakılardır. Azərbaycan Respublikasının diplomatik pasportu, Azərbaycan Respublikasının xidməti pasportu, Azərbaycan Respublikasının ümumi vətəndaş pasportu, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi, Beynəlxalq Mülki Aviasiya Təşkilatının 9303 saylı sənədinin və onun cari əlavələrinin standartlarına müvafiq olaraq maşınla oxunan və biometrik məlumatları ehtiva edən Azərbaycan Respublikası dənizçinin şəxsiyyət sənədi, dəmir yolu nəqliyyatı işçisinin şəxsiyyət vəsiqəsi, 9 qatarların briqadası tərkibində hərəkət etdiyi təqdirdə, uçuş heyətinin şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikasının vətəndaşlarına, rəsmiləşdirilən Azərbaycan Respublikasına qayıdış şəhadətnaməsi, Azərbaycan Respublikasına qayıtmaq üçün Türkiyə Respublikasından yalnız müvəqqəti qalmaq, oradan tranzit keçmək və çıxmaq üçün. Eləcə də Türkiyə vətəndaşları bu sənədlərlə Azərbaycana səfər edə biləcəklər. Türkiyə Respublikasının diplomatik pasportu, Türkiyə Respublikasının xüsusi pasportu, Türkiyə Respublikasının xidməti pasportu, Türkiyə Respublikasının vətəndaşının şəxsiyyət vəsiqəsi, Beynəlxalq Mülki Aviasiya Təşkilatının 9303 saylı sənədinin və onun cari əlavələrinin standartlarına müvafiq olaraq maşınla oxunan və biometrik məlumatları ehtiva edən Türkiyə Respublikasının dənizçinin kitabı, hava gəmisi heyətinin səyahət sənədi, qatarlar və lokomotiv heyətinin səyahət sənədi, səyahət sənədi və ya müvəqqəti pasport Türkiyə Respublikasına qayıtmaq üçün Azərbaycan Respublikasında yalnız müvəqqəti qalmaq, oradan tranzit keçmək və çıxmaq üçün.